Əziz izləyicilər, hərbi xəbərlərimizi Ermənlər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. Bu vadı istiqamətində gedən döyüşlərdə Ermənistan silahlı qüvvələrinin bölmələri hücum etməyə cəhd göstəriblər. Publika az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, bölmələrimiz tərəfindən görülən qəti tədbirlər nəticəsində düşmən 50 nəfərədək canlı qüvvə itirərək geri çəkilməyə məcbur edilib. Nəticədə düşmənin silah-sursatla dolu 4 avtomobil və 1 zirehli texnikası ələ keçirilib. Allah ordumuza güc versin. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.